Alnımda ya Əli, sinəmdə ya Hüseyn mərsiyələrlə çıxmışam həmişə. Bizdə səhnədə neçə milyonlarla adamlar olur məsələn. O biri idmançılar çıxanda hamı məsələn alqışlayırmış. Amma hər dəfə çıxanda zalda neçə milyon adam məsələn o mərsiyələrlə çıxanda yəni səssiz olur. Mən bir döyüşümdə 2022 ildə, 22-ci ildə Almaniyada mən sonradan gördüm, mən ya Əli ilə çıxanda və həmin şey danışan, diktor danışanda deyir ki, orada alnında yazılıb ki, ya Əli, ya Əli, yəni rusluğundan ya orada yazıb ki, ya Əli. Ruscan deyir ki, yəni siz bilin ki, bu adam kimdir. Özüm də görürəm, ha, yəni sosialda görürəm ki, həqiqətən də demirəm, ha, özümlə belə fəxr eləmirəm. Mən elə bir insanla deyirəm, Allah bilir. Sadəcə mən bu uşaqlıq arzum idi ki, mən böyük bir səhnələrdə, yəni böyük bir şeydə mən həmişə alnımda bu yazı yazım, sinəmdə bu, boynumda məsələn, amma nə bilim